Axşamınız xeyir. İyunun 12-sinə cinayət işində xəbər vaxtıdır. Bakının Xətai rayonunda ailəsinin 5 üzvünü qətlə yetirməkdə təqsirli bilinən 1999-cu il təvəllüdlü Əhməd Əhmədovun cinayət işi baxılması üçün hakim məlum olub. Cinayət işi araşdırılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Səbinə Məmmədzadənin icraatına verilib. Məhkəmənin hazırlıq iclasının vaxtı müəyyən edilməyib. Qeyd edək ki, bu ilin fevralın 13-də 5 nəfər ailə üzvünü qəsdən öldürməkdə təqsirləndirilən 1999-cu il təvəllüdlü Əhməd Əhmədovun barəsində Xətai rayon prokurorluğunda başlanmış cinayət işi üzrə ibtidai istintaq tamamlanıb. Cəmiyyətdə böyük ictimai rezonansa səbəb olmuş. Cəmiyyətin baş vermə səbəbləri və şəraiti təqsirləndirilən şəxsin əməlinin xarakteri və təqsirsizliyi, eləcə də sair sübut edilməli olan hallar prokurorluq orqanları tərəfindən əməliyyat axtarış fəaliyyətinin digər subyektləri ilə birgə tam və hər tərəfli araşdırılıb. İstintaq zamanı təyin edilmiş kompleks məhkəmə psixiatrik və psixoloji ekspertizaların rəylərinə əsasən təqsirləndirilən şəxs Əhməd Əhmədovun hadisə baş verən zaman anlaqsız vəziyyətdə olmasına, həmçinin cəmiyyət üçün təhlükəli olmasına əsaslı şübhələr müəyyən edildiyindən onun barəsində tibbi xarakterli məcburi tədbirlərin tətbiq edilməsinə dair icraat başlanılıb. Əhməd Əhmədov 1972-ci il təvəllüdlü atası Mehman Əhmədov, 1977-ci il təvəllüdlü anası Pikə Əhmədova, 1997-ci il təvəllüdlü bacısı Elmira Əhmədova, 2021-ci il təvəllüdlü az yaşlı bacısı qızı Ülviyyə Niftəliyeva və 2015-ci il təvəllüdlü az yaşlı qardaşı Məhəmməd Əhmədovu aşkar surətdə köməksiz vəziyyətdə xüsusi amansızlıq qəsdən öldürməkdə təqsirləndirilib. Ona Cinayət Məcəlləsinin 120.2.4 xüsusi amansızlıqla qəsdən adam öldürmə, 120.2.7 iki və ya daha çox şəxsi öldürmə və 120.2.9 təqsirkar şəxs üçün aşkar surətdə köməksiz vəziyyətdə olan adamı öldürmə maddələri ilə yekun ittiham elan olunub. Barəsində müstəntiqin vəsadəti və ibtidai araşdırmaya prosessual rəhbərliyi həyata keçirən prokurorun təqdimatı əsas keçirilən prokurorun təqdimat məhkəmə qərarı ilə həbs qətimkan tədbiri seçilib, Səhiyyə Nazirliyinin Respublika Psixiatri Xəstəxanası publik hüquqi şəxsinə yerləşdirilib. İş üzrə məhkəməyə də icraat tamamlanaraq təqsirləndirilən şəxs barəsində tibbi xarakterli məcburi tədbirlərin tətbiqi məsələsinə baxılması üçün cinayət işi adiyyəti üzrə Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Bakıda Bravo hipermarketinin qarşısında silahlı insidentlə bağlı təqsirləndirilən Azər Məmmədov, Dəyanət Qüdrətov, İbrahim İbrahimov, Sabuhi Qurbanov və Babək İskəndərov və Rövşən İsmailovun cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Azad Məcidovun sədrliyi ilə keçirilən prosesdə məhkəmə istintaqının tamamlanması barədə qərar qəbul edilib. Daha sonra çıxış etmək üçün prokurora söz verilib. İttiham nitqi ilə çıxış edən prokuror təqsirləndirilən şəxsin əməllərinin məhkəmədə də tam sübuta yetirildiyini qeyd edib. Prokuror Dəyanət Qudrətovun ömürlük azadlıqdan məhrum edilməsini, digər təqsirləndirilən şəxslər Azər Məmmədovun 20 il, Sabuhi Qurbanovun 20 il, İbrahim İbrahimovun 20 il, Rövşən İsmailovun 7 il, Babək İskəndərovun 6 il azadlıqdan məhrum edilməsini tələb edib. Rövşən İsmailov və Babək İskəndərovun barəsində başqa yerə getməmək barədə qətimkan tədbirinin dəyişdirilməsi, onların məhkəmə zalından həbs olunması istənilib. Növbəti proses iyulun 3-də davam edəcək. İttihama görə 2023-cü ilin martın 4-də qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən paytaxtın Xətai rayonu ərazisində yerləşən Bravo hipermarketinə edilən silahlı basqın nəticəsində xidməti və vəzifəsini yerinə yetirərək orada quraşdırılmış və Unibank Komersiya Bankı Açıq Səhmdar Cəmiyyətinə məxsus bankomata pul vəsaitini yerləşdirən Samir Şadiyevə ağır xəsarət yetirilməsi, onun mühafizəsini təşkil edən Rüfət
Həşimovun isə öldürülməsi, eləcə də külli miqdarda pul vəsaitinin ələ keçirilməsi faktı ilə bağlı Baş Prokurorluğun İstintaq İdarəsində başlanmış cinayət işinin istintaqı tamamlanıb. Keçirilən təxirəsalınmaz istintaq əməliyyat tədbirləri nəticəsində cinayətin törədilməsində iştirak edən Ruhlan İsmayılov tutularkən polis əməkdaşlarına qarşı silahlı müqavimət göstərdiyi üçün zərərsizləşdirilib. Ölmüş, təqsirləndirilən Ruhlan İsmayılovun qeyd edilən cinayətdə təqsiri istintaq zamanı tam sübuta yetirilmiş olsa da, onun barəsində cinayətin yeni xarakterli xüsusatlar aşkar edildiyinə görə iş materiallarından barəsində cinayət işi ayrılaraq istintaqı davam etdirilir. Cinayəti törədilməsində istifadə edilən AKS Lancet markalı yifsiz ov tüfəngi, Makarov markalı tipli tapança, həmçinin təqsirlən şəxslərin yaşadığı ünvandan Minta 37 markalı tapança, çoxsaylı döyüş sursatları, Unibank Komersiya Bankı Açıq Səhmdar Cəmiyyətinə məxsus 16.835 manat və 20.100 ABŞ dolları məbləğində pul vəsaitləri aşkar edilib. Məlum olub ki, təqsirlənən şəxslərdən Babək İskəndarov müharibə veteranıdır, Füzuli və Xocavəndin azad olunması medalları ilə təltif edilib. Digər təqsirləndirilən Rövşən İsmayılov isə hadisədən sonra polisə müqavimət göstərərkən məhv edilən Ruhlan İsmayılovun atasıdır. Ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin Antiterror Mərkəzinin rəisi General-Mayor Elçin Quliyevin vaxtından əvvəl azadlığa buraxılması ilə bağlı ərizəsinin təmin olunmaması barədə qərardan verdiyi apellyasiya şikayətinə baxılıb. Bakı Apellyasiya Məhkəməsinin qərarı ilə General-Mayorun şikayəti təmin edilməyib. Məhkəmə belə hesab edib ki, 10 il 6 ay azadlıqdan məhrum edilmiş Elçin Quliyevin məntəqə tipli cəzəçəkmə müəssisəsinə köçürülməsi mümkün deyil. Məhkum Elçin Quliyev cəzasının 2/3 hissəsini çəkisə belə ciddi rejimli cəzəçəkmə müəssisəsində saxlandığı üçün yeri dəyişdirilə bilməz. Qanuna görə yalnız ümumi rejimli cəzəçəkmə müəssisəsində saxlanılan şəxs məntəqə tipli cəzəçəkmə müəssisəsinə köçürülə bilər. Bundan əvvəl Xəzər rayon məhkəməsi də eyni səbəbdən müraciəti geri qaytarmışdır. Yuxarı instansiya məhkəməsi də şikayəti əsassız olduğundan rədd edib. Qeyd edək ki, məntəqə tipli cəzəçəkmə müəssisəsində saxlanılan şəxs müəyyən vaxtlarını azadlıqda keçirə bilər. Qeyd edək ki, Elçin Quliyev 2015-ci ildə həbs edilib, Bakı Hərbi Məhkəməsinin hökmü ilə general 10 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Məhkəmə onun rütbədən məhrum edilməsi barədə ölkə prezidentinə təqdimat göndərilməsi haqqında qərar qəbul edib. Elçin Quliyevə qarşı Dövlət Təhlükəsizliyi Xidmətinin 7 milyon manatlıq mülki iddiası təmin olunub, təqsirlən şəxsin üzərinə həbs qoyulmuş mülklərinin müsadirə olunması barədə qərar qəbul edilib. Gədəbəy rayonunun Zəhmət kənd Uşaq Musiqi Məktəbinin direktoru işləmiş Şərifova Təranə Mikayıl qızının qanunsuz əməlləri barədə Baş Prokuror yanında korrupsiya qarşı mübarizə baş idarəsində başlanmış cinayət işinin ibtidai istintaqı yekunlaşıb. İstintaqla Təranə Şərifovanın sözü gedən təhsil müəssisəsinin direktoru vəzifəsində işlədiyi 2008-2022-ci illər ərzində qulluq mövqeyindən sui-istifadə edərək faktiki olaraq işə çıxmayan müəllimlərə əmək haqqı hesablamaqla onlara məxsus kart hesablarına köçürülmüş pul vəsaitlərinin nağdlaşdırılmasına, habelə bəzi müəllimlərə artıq dərs saatları təhkim edərək onların hesablanmış aylıq əmək haqqının əhəmiyyətli hissəsini tələb edib almasına, bununla da Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyinə məxsus olmaqla ona etibar edilmiş ümumilikdə 995 min manat məbləğində pul vəsaitini mənimsəməsinə əsaslı şübhələr müəyyən edilib. İbtidai istintaq dövründə vurulmuş ziyanın ödənilməsi təmin etmək məqsədi ilə müstəntiqin vəsadəti və ibtidai araşdırmaya prosessual rəhbərliyi həyata keçirən prokurorun təqdimatı əsasında məhkəmənin qərarı ilə təqsirlənən şəxsə məxsus əmlakçıların üzərinə
həbs qoyulub. Toplanmış sübutlar əsasında Təranə Şərifovaya cinayət məcəlləsinin 179.4 mənimsəmə, xüsusilə küllü miqdarda ziyan vurmaqla törədildikdə, 308.2 vəsfə səlahiyyətlərindən sui-istifadə ağır nəticələrə səbəb olduqda və 313 vəsfə saxtakarlığı maddələri ilə ittiham elan edilib, onun yaş nəzərə alınmaqla barəsində əsas qətimkan tədbiri qismində polis nəzarəti altına vermə, həmçinin məhkəmə qərarı ilə əlavə qətimkan tədbiri qismində vəsfədən kənarlaşdırma seçilib. Cinayət işi baxılması üçün adiyyatı üzrə Gəncə Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Daşkəsən rayonunun Əhmətli kəndi bələdiyyəsinin sədri Sərvaz Quliyevin qanunsuz əməlləri ilə bağlı Baş Prokurorluqda başlanmış cinayət işinin ibtidai istintaqı tamamlanıb. İstintaqla Sərvaz Quliyevə vəsfə səlahiyyətlərindən sui-istifadə etməsi, habelə vəsfə səlahiyyətlərini aşaraq bələdiyyə üzvlərinin əvəzinə imza etməklə kollegial orqan olan Əhmətli bələdiyyəsinin mülkiyyətindəki torpaq sahələrinin müxtəlif şəxslərə ayrılmasına dair təkbaşına qərarlar qəbul etməsi, habelə torpaq sahəsinin icarəyə verilməsi barədə yalan vədlər verərək dəlalcılıq yolu ilə vətəndaşa məxsus pul vəsaitini ələ keçirməsinə əsaslı şübhələr müəyyən edilib. Sərvaz Quliyev 178.2.2, 178.2.3 təkrar və qulluq mövqeyindən sui-istifadə etməklə dəladuzluq, 308.1 vəsfə səlahiyyətlərindən sui-istifadə, 309.1 vəsfə səlahiyyətlərini aşma, 313 vəsfə saxtakarlığı, 326.1 rəsmi sənədləri saxtalaşdırma, məhv etmə maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək barəsində həbs qətimkan tədbiri seçilib. Cinayət işi üzrə ittiham aktı təsdiq edilərək baxılması üçün adiyyatı üzrə məhkəməyə göndərilib. İyunun 11-də 2002-ci il təvəllüdlü Kərimova Münəvvər Elxan qızının Göygöl rayonunun Ağsu kəndi ərazisində ölməsi barədə Gəncə Şəhər Prokurorluğuna məlumat daxil olub. Araşdırmalarla 1992-ci il təvəllüdlü Mustafayev Ceyhun İsmailoğlunun qısqancılıq zəminində aralarında yaranmış mübahisə zamanı arvadı Münəvvər Kərimovanı boğaraq öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Gəncə Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılaraq ibtidai istintaq aparılıb. Hadisədən sonra könüllü olaraq polisə təslim olan Ceyhun Mustafayev prokurorluq tərəfindən şübhəli şəxs qismində tutulub. Bakının Yasamal rayonunda xəsarətlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib, iki avtomobilin toqquşması nəticəsində sərnişin 2004-cü il təvəllüdlü Kərimli Şahin Şaiq oğlu xəsarət alıb. Bakının Binəqədi rayonunda sərnişin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib, iki avtomobilin toqquşması nəticəsində sərnişin 1970-ci il təvəllüdlü Hüseynov Eldar Vaqif oğlu xəsarət alıb. Bakının Binəqədi rayonunda piyadanın xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib, avtomobil yolu keçən 1985-ci il təvəllüdlü Məlikov Dünyamin Əkrəm oğlunu vurub. Bakının Nizami rayonunda piyadanın xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi də baş verib, avtomobili yolu keçən 1993-cü il təvəllüdlü Mustafayev Elşanə Ənədullah qızını vurub. Bütün baş verən yol qəzalarında xəsarət alan şəxslərin hər biri təcili tibbi yardımın köməkliyi ilə xəstəxanalara çatdırılıb, onlara tibbi yardım göstərilib.